bunların anaları ölən vaxtdan bu yana mən bu uşaqlara baxıram da. Ataları da yəni əmək qabiliyyəti yoxdur. 3 həftə mən ancaq bu uşaqlara yağsız, bir şeysiz suda makaron duz vurub, yəni qaynadıb yedirtmişəm. Dünən yolu yiblar, bunu hazır makaron vermişəldi. Bu heç bu soğandır. Bu iki uşağı bir təhəri böyütmək üçün də, yəni əli çörəklərinə çatsın deyənə qalmışam belə. Hara müraciət edeyim, nətər bu uşaqlara pensiya da düşməlidir, məncə, sosial da düşməlidir. Bunlara anası ölən gündən pensiya kəsilməli idi. Sadəcə bunların arxasıca gedib gələn adam yoxdur. Həm də maddi durumum yaxşı deyil, oğlum. Böyəndə nə olmaq? İnsanları mən kömək eləmək istəyirəm və onlara biraz produkt almaq istəyirəm. Bu körpələr yazıqdılar. Evin içində belənçi qurtqa geyindirib, qurtqanı aldı, pastelə salıram ki, üstündən yorun, uşaqlar soyuq olmasın. Mən uca bilmirəm, ne dərdimi kimə deyim. İndi qurban olum, Allah bir yolumuzu açar, bəlkə o kombini düzəldərlər, yəni paltalarını yuva bilmirəm. Nənə saçına oxşayır, kuklanı satışı. Oxşayır. Çox adam olur deyir ki, niyə hökumət evlərini vermirsiniz, yəni yetimxanalar var, ora bura. Düzdür, uca başa düşən uşaqlar da olar, ağlı kəsir də, yəni körpə deyil o qədər. Oturub onlarla məsləhət görürəm də, indi uşaqdır bu, bilməlidir ki, bu hara gedəcək, nətər olacaq. Yəni, mən onlara deyəndə ki, gəl sizi aform et eləyim, mənim imkanım yoxdur, hər dəfə də mən çıxış eləyib sizə görə utanıram, xəcalət çəkirəm, belədir. Verim sizi də hökumət evinə, helənçiqinə deyəndə sarılır ikisi də boynuma ki, nənə, nə olar, bizi yetim xanaya vermə. Onsuz da anamız yoxdur, biz indi nə gün görmüşük ki, bizi oraya da verəsən, mən bilmirəm.